Bugün Tərtər rayonunun Kəngərli kəndində iki şəhidin il dönümüdür. Mənsimli İntiqam Rövşənoğlu və Quluzadə Elmin Şəmsioğlu. Mənsimli İntiqam Rövşənoğlu 1997-ci il iyunun 5-də Tərtər rayonunun Kəngərli kəndində anadan olub. Orta təhsilini həmin kəndin tam orta məktəbində alıb. 2012-ci ildə Cəmşid Naxçıvanski adına liseyə daxil olub. 21 sentyabr 2020-ci ildə Tərtər rayonunun hərbi komissarlığına çağırış üzrə Azərbaycan Silahlı Qüvvələrinə yazılmış Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi üçün könüllü olaraq 2-ci vətən müharibəsinə yollandı. Mirov istiqamətində gedən döyüşlərdə iştirak edib, düşmənə ağır zərbələr indirib. 16 oktyabr 2020-ci il tarixdə Gülüstan yüksəkliyinə yaxın olan qaranlıq meşə istiqamətində döyüş gedərkən vətəni üçün, torpağı üçün canından keçərək şəhidlik zirvəsinə yüksəlib. Mənsimli İntiqam Rövşənoğlu öz qanı ilə öz tarixini yazdı, Azərbaycanın tarixini yazdı. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Quluzadə Elmin Şəmsioğlu 23 oktyabr 1998-ci ildə Tərtər rayonunun Kəngərli kəndində anadan olub. Sentyabrın 21-i 2020-ci ildə Tərtər rayonunun hərbi komissarlığına çağırış üzrə Azərbaycan Silahlı Qüvvələrinə könüllü olaraq yazılmışdır. Azərbaycanın işğal altında olan torpaqlarımız uğrunda gedən döyüşə qatılıb. Cəbhənin Ağdam və Tərtər rayon istiqamətlərində gedən döyüşlərdə iştirak edib. Suqovşan kəndi istiqamətində düşmənin müdafiə xəttini yarıb, ağır zərbələr indirib və qəhrəmancasına 16-10-cu ay 2020-ci il tarixdə müqəddəs zirvə olan şəhidlik zirvəsinə ucalıb. Elmin Quluzadə öz adını vətən müharibəsi tarixinə silinməyən hərflərlə yazdı. Allah rəhmət eləsin, məkanı cənnət olsun.